Demek bizim bir sujetimiz var. Pərviz Bülbül hakkında deyir ki, məcbur deyiləm açıqlama verməyə. Nə barədə özü desin. Keçən müsahibələrimdə birində dedim ki, mən Damlı xanımla oxuyanda aydınlıq gətirməmişdim niyə görə oxuyuram. Və oxumayanda da məcbur deyiləm mən niyəsə açıqlamasını verməyə. Sadəcə limit ola bilsin doldu. Yəni mən kimisə boynuma götürmürəm ki, götürüm, həmişə boynuna oxuyum, həmişə belə olsun. Xeyr, sadəcə olaraq alınmışdı. Amma mən bir şey sual vermək istəyirəm bu söhbətləri çıxaranlara. Kim mənə deyə bilər ki, hansı izləyici mənə deyə bilər, tamaşaçı deyə bilər ki, mənim Damla xanımla sırf duetim var. Damla xanım oxuyub mən şey etmişəm. Kim mənə gətirib MP3 vəziyyətdə qabağıma duet qoysa, Damla xanımla fərzi. Amma Damla xanım çox müğənnilərlə duet oxuyub. Yəni, uğurlu məndə alınıbsa, demək, mənim üçün fərqi yoxdur, mənim fərqim var. Yəni, gəl belədir. Valla, Pərviz də gah elə deyir, gah belə deyir. Damlanın adı gələndə deyir ki, onu mən ulduz elədim, məndən oxudu deyə. İndi deyir ki, MP3 vəziyyətində mənə gətirsinlər, desinlər ki, sən böyük oxursan. Vacib şərt deyil ki, studiyada girib duet yazdırasan. Mən ulduz elədim. Onlar, yox, canlı oxuyublar çox yerdə. Ümumiyyətlə, Damlaya aid biri deyir ki, mən ulduz elədim, o birisi deyir ki, mən ulduz elədim. İndi ki, çox parlayır, hərə öz boynuna çəkir, amma dəfələrlə deyib ki, o məndən oxuyandan sonra parladı. Ola bilər məşhurluğa doğru bir addım atmağında müxtəlif insanların köməyi olsun. Amma bu ifanı keçidən insanlar sevirlər. Əslində, o məşhurluq olanda Damlada da, Pərviz Bülbülədə də, Vasif Əzimov sonra oldu da, Pərviz Bülbülədən sonra. Yəni, onlar eyni idi, sadəcə insanlar onları sevirdilər, bir yerdə görmək istəyirlər, belə.